Gəldim xatirəni dəfn eyləməyə. Bu da həmin sahil, bu da həmin yer. Gəldim gözlərimdən su çiləməyə. Toz basmış anların üstünə bir-bir. Burnuma saçının qoxusu dəydi. Ayrılandan sonra gəldim mi bura? Sevginin qürurun xəyanət əydi. Halallı qalmadan gedirsən gora. Yaxına gəlməyə üzün qalmayıb. Bəlkə də uzaqdan baxırsan mənə. Sənin dəfn edəcək bir şeyin yoxmu? Yaxınlaş, son dəfə bir bataq qəmə. Rəhimli, rəhimli keçmişi at dənizlərə. Bəsdir sevgi adlı yalanlar yedim. Unutdu möhürü vur ürəyinə. Külək də qoxunu dağıtsın, gedim. Külək də qoxunu dağıtsın, gedim.